gelinler boy oy oy. Yar yolda kalan körbe balalar boy oy. Hele size kaygılardım sen. Ay nebeler vay nebeler. Size ne kaygılardım. Geldiğinize ben mi? Hatta lazımdı bana. Şəhid Müşfiq Abbasov 16 aprel 1970-ci ildə Ağdam rayonu Abdal Gülaplı kəndində anadan olmuşdur. Orta təhsilini bitirdikdən bir müddət sonra Qarabağ müharibəsi başlamış və iki qardaşı ilə birgə Müşfiq də könüllü olaraq həmin müharibədə döyüşməyə başlamışdı. O bir çox döyüşlərdə və hərbi əməliyyatlarda iştirak etmiş Ağdam şəhərinin kəşfiyyat komandiri təyin edilmişdi. Müharibə bitdikdən sonra məcburi köçkün həyatı sürən Müşfiq ailəsi ilə birgə Mingəçevirə köçmüş və burada yaşamışdır. 31 mart 1998-ci ildə İntiqam adlı və 31 yanvar 2000-ci ildə Şamil adlı oğlu dünyaya gəlmişdir. Tovuz döyüşləri zamanı hərbi komissarlığa oğulları ilə birgə getsə də onu qəbul etmədilər. 26 sentyabr 2020-ci ildə hərbi komissarlığa çağırılan Müşfiq Abbasov və iki oğlu bir gün sonra 27 sentyabr 2020-ci ildən könüllü olaraq Vətən müharibəsində döyüşə başladılar. Kiçik oğlu Şamil atası ilə çiyin-çiyinə döyüşmüş, böyük oğlu İntiqam isə Su Qovşanda en sayılı hərbi hissənin kəşfiyyat bölüyünün baş kəşfiyyatçısı olaraq döyüşlərdə iştirak etmişdir. Müşfiq Ağdam istiqamətində bir çox hərbi əməliyyatlarda müvəffəqiyyətlər qazanmışdır. 5 oktyabr 2020-ci ildə Ağdam rayonunun Qərvənd kəndi istiqamətində gedən döyüşlərdə Abbasov Müşfiq Qabiloğlu qəhrəmancasına şəhid olmuşdur. Ağdam rayonunun Quzanlı qəsəbəsində yerləşən Şəhidlər xiyabanında dəfn olunmuşdur. Deyək, Allah cəmi şəhidlərimizə rəhmət eləsin. 30 ildir biz hər gün şəhid veririk. Ya kimsə sağlamlığını itirir, ya kimsə şəhid olur. Hansısa ailə başsız qalır və yaxud da kimsə əlin, əyağın vacib orqanlarından itirir. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə Allah can sağlığı versin. Analar, bacılar, başınızı dik tutun. Çünki bu Müşfiqin məzarıdır. Bu Müşfiq kimi bir oğlun məzarıdır ki, oradan bura kimsə gəlirsə, hər kəs Müşfiqi axtarır. Ağdamlı kimi, el, oba kimi, biz fəxr etdiyimiz kimi hər biriniz Müşfiq qardaşımızdan fəxr edə bilərsiniz. Fəxr edə bilərsiniz ki, belə bir oğul sizin əzizimiz olur. Biz necə ki fəxr edirik ki, o bizim dostumuz, qardaşımız, döyüş yoldaşımız olur. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Bu şəhidlərin səbəbinə həmçinin yüzlərlə, minlərlə verdiyimiz şəhidlərin səbəbinə biz dünyanın harasında olur olsun Azərbaycanlı kimi başımızı dikətdik. Yurdumuz, yuvamız işğaldan azad oldu. Yalnız borcumuz odur ki, nəinki Müşfiq qardaşımızı, bütün şəhidlərimizi yaşadaq. Yaddan çıxaq. Bəli, belə yaşadan ki, gəlib onun qarşısında yalnız ondan halallıq istəyək. Onların adını yaşadaq. Hər kəs onda əziz, hər kəs onda bizim üçün mehriban olur. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Həmçinin Müşfiq qardaşımıza Allah rəhmət eləsin. Mən fəxr edirəm ki, şəxsən mən xanım, fəxr edirəm ki, mənim Müşfiq kimi bir döyüş yoldaşım olubdur. Allah rəhmət eləsin. Anasına, ailəsinə, əzizlərinə başsağlığı verirəm. Və yenə bir qardaşı kimi, bir əzizi kimi deyirəm ki, o fəxr olunası bir oğluydu. Hər birinizdə fəxr eləyin ki, elə bir oğul sizin əziziniz olur. Allah rəhmət eləsin. Eləy, qanalar, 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 eləy, qan
Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Prezidenti İlham Əliyevin 15 dekabr 2020-ci il tarixli sərəncamına əsasən Müşfiq Abbasov ölümündən sonra vətən uğrunda medalı ilə təltif edildi. Günləri təbii ki, Müşfiq haqqında danışmaq böyük bir fəxirdir şəxsən mənim üçün də, bütün Azərbaycan xalqı üçün. Təbii ki, bütün əziz doğmaları üçün də, Azərbaycan xalqı üçün də çox ağırdır bunun haqqında danışmaq. Yəni, müharibədən bir həftə qabaq mənim atam əməliyyatı olmuşdu, gəlmişdi bizə atama dəyməyə. Allah şəhər. Dedi ki, 50 yaşım var. Onun 18-ini Ağdamda yaşamışam, ikisini Rusiyada əskərlikdə olmuşam. Qalan 30-unu mən yaşamamışam. Çünki Ağdamsız, vətənsiz buna yaşamaq deməzdir. Belə yaşamaqdansa ölmək yaxşıdır. Hamımız üçün çox ağırdır. Müşfiqin itkisi haqqında danışmaq. Bir kişi kimi kişi, oğul kimi oğul, dost kimi dost. Vətənpərvər kimi vətənpərvər biz insan etdirmiş. Allah hamıya səbr versin. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Çox sağ olun. Sağ olun. Teşekkür ederim. Bugün 16 aprel şəhid Müşfiq Abbasovun ad günüdür. Hər zaman şəhidini unutmayan, əbədi yaddaşına həkk edən Ağdamlılar onun məzarını ziyarət etməyə və ondan bir daha halallıq almağa gəlmişdilər. Mərhum kəşfiyyatçı Müşfiq Abbasovun xatirəsini yad etməyə gələnlər arasında onun ailə üzvləri, yaxınları, əfsanəvi kəşfiyyatçı xanı və 2-ci Qarabağ döyüşlərində bir daha hamının yaxından tanıdığı Suqovşanın işğaldan azad edilməsində başçılıq etmiş Hikmət Həsənov da var idi. Hikmət Həsənov mərhum Müşfiq Abbasovun məzarı üzərinə gül dəstələri qoymuş və şəhid haqqında fikirlərini belə dilə gətirmişdir. Allah rəhmət eləsin, anamıza təşəkkürümüzü bildirdik. Allah sizə əllərinizdən ötürük. Bütün təşəkkürlər, bütün minnətdarlıqlar sizlərdir ki, belə övlatlar yetişdirin və bugün bizim vətənimizin azadlığı, torpaqlarımızın işğaldan azad olması sizin kimi gözəl anaların yetişdirdiyi övlatlar sayəsindədir. Sağ olun, Allah qardaşımıza rəhmət eləsin. Amin. Müşfiqə 51 yaşı mübarək olsun. Müşfiq qardaşımıza Allah rəhmət eləsin. Elə ananın əlindən dəfin günü mən öpmüşəm, bugün də öpmüşəm. Hər zaman qəhrəman anaların əlindən öpmək biz döyüşçülərin borcudur. Etməyə də həmişə hazır. Çox sağ olun. Balalar ya, elçi gedər lazım olaraq.